bulanlıq ömrümdən göz yaşı kimi, min dəfə süzüldüm, duruldum axı. Qara kəsək kimi, çay daşı kimi, dərdin divarına hörüldüm axı. De necə uyuyum, yatım ümiddə, nə umunla güman yetim ümiddən, mən necə əl atım tutum ümiddən, ümid deyə deyə vuruldum axı. Bu nədir, bu nədir göyərir gözümdə dəndən, bəxtim, bir silkələn, dur, uyan, tərpən, yaşamaq, yaşamaq istəyirəm mən, mən adam deyiləm, yoruldum axı, yoruldum axı.